ölkəmizin taleyinə əgər doğrudan da sən bicanə deyilsənsə, ətrafında baş verən hadisələrə sənin vecinə deyilsə, yəni ona reaksiya verirsənsə, sən bu hadisələrə də öz fikrini bildirməlisən. Cəmiyyətimiz baş verən hadisələrə reaksiya vermədikcə, faciələr yaşamaqda davam edəcəyik. Bunu Kanal 13-ə müsahibəsində hüquqşünas Namizəd Səfərov deyib. Hüquqşünas bildirib ki, vətəndaş qiymət artımına reaksiya vermədikcə, millət vəkilləri də haqlı olaraq deyirlər ki, artımlar xalqın cibinə uyğundur. Doğrudan da bu saysız hesabsız suallar, yəni ətrafımızda baş verən hadisələrə bicana qalmayan insanlarımızın hər birini düşündürür. Allah'a şükür, bugünkü gün dövlət kanalı, telekanalları dövlətin siyasətini aparır, onun dediyi tələblərlə oturub durursa, digər tərəfində ictimai kanallar mövcuddur, internet saytları mövcuddur, hər kəs ekran qarşısına asanlıqla çıxıb, onu maraqlandıran suallara, cəmiyyətdə baş verən hadisələrə öz şəxsi münasibətini bildirə bilər. Yəni, cəmiyyətimiz nə qədər desək də, cəmiyyətimiz buna imkanı olan bir dövrdə yaşayır. İnsanlar ətrafımızda baş verənə, həm ordumuzda, həm dövlətimizdə, həm parlamentimizdə, həm seçkilərimizdə baş verən hadisələrə öz münasibətini bildirə bilər. Heç bugünkü gün küçəyə çıxıb o kütləvi etiraz aksiyaları keçirməyə də bəzən ehtiyac qalmır. Bunun üçün ekranlar var, hər bir-birimizin əlində telefonumuz var. Knopkanı basmaqla ekrana çıxıb, bütün cəmiyyətə, hətta cəmiyyətdən kənarda da bütün dünyaya bu və ya başqa məsələyə öz münasibətimizi bildirmək imkanına malikik. Vətəndaşlar da bir ölkəmizin taleyinə əgər doğrudan da sən bicanə deyilsənsə, ətrafında baş verən hadisələrə sənin vecinə deyilsə, yəni ona reaksiya verirsənsə, sən bu hadisələrə də öz fikrini bildirməlisən. Bax, bugünkü gün cəmiyyət baş verən hadisələrə reaksiya bildirmədikcə, bizim ölkəmiz bu faciələrdə qalmaqda davam edəcəkdir. Yəni, hakimiyyət də görür ki, baş verən hadisələrə cəmiyyətimiz heç bir reaksiya vermədi. Bugün, da ki, qiymət artımını həyata keçirilir. Dünənləri enerji daşıyıcılarının qiymətlərini qaldırdılar. Qazın limit deyilən bir şey tərtib eləyiblər. Vətəndaş 10 kub metr qaz işlədindən artıq işlətdi, onun qiyməti 2 qat artır. Su eyni ilə, suyun qiyməti artıbdır, qazın qiyməti artıb, yanacağın qiyməti artıbdır, digər o strateji məhsulların qiymətini artırır. Vətəndaş ona reaksiya vermirsə, dövlət də çıxıb çox düzgün olaraq deyir ki, vətəndaşımız incimir. Yəni, bu qiymət artığımı vətəndaşın yaşayışına təsir göstərmir. Bu gün də deputatlarımız eyni çıxıb deyirlər ki, taxıl məhsullarının qiymətinin artırılması vətəndaşın vecinə deyil. Yəni, ona 15 köpüyü onun cibində ağırlıq eləmirdi. Bu 15 köpüksüz də öz ailəsini dolandıra bilər. Yəni, cəmiyyətimizin bütün bəlaları o cəmiyyətin sakinlərinin ətrafındakı baş verən hadisələrə bicanəliyindən doğur. Hakimiyyət də baxır ki, bu cəmiyyəti bu cür formada idarə etmək mümkündür və o cür də idarə edir.